Hər bir şəxsin həyatında gözəl günlər olur. Məhz bu günləri gözəl və unudulmaz anlara çevirmək bizim işimizdir. Bal Evans, istənilən dekorların sifarişi, toy, nişan, ad günləri, açılışlar, atəş və şanlıq və eləcə də video çəkiliş xidmətləri həyata keçirir. Şad günlərinizi biz peşəkarlara həvalə edin. Bal Evans, əlaqə nömrəsi 055-756-0050. Evento, müasir bina və tikillər üçün ventilyasiya, isitmə, soyutma, chiller fan coil, isti döşəmə, qazanxana, isti su təchizatı, daxili su kanalizasiyası, bütün növ split, VRF və mərkəzi kondisioner sistemlərinin layihələndirilməsi, quraşdırılması və zəmanətli təmiri, sinklənmiş polad vərəqdən yuvarlaq düzbucaqlı hava kəmərinin hazırlanması, istənilən şəraitdə hava kəmərinin montajı və quraşdırılması, yüksək keyfiyyətli servis və zəmanətli xidmət. Evento. Biz reklam etmirik, biz xidmət edirik. Ünvan: Bakı, Əliyar Əliyev küçəsi 51/59. Telefon 012-564-2185, 050-055-326-3685, 077-326-3601. Kafe Park Restoranlar Şəbəkəsi təqdim edir. Milli və Avropa mətbəxi, fast foodları ilə zəngin olan restoranlarımızda ailəvi və ümumi zal, banket zalları, VIP kabinetlər sizə xoş istirahətlər bəxş edəcək. Qaynar xətt 055-659-36-36. Kafe Park, xidmət bizim işimizdir. Anam, bacım, Rus gəlin, gəl bu dərdə döz gəlin. Sənin ərin kəsmişdi, özgəsi ilə söz gəlin. Axır arzuva çatdın, gəlib aləmi qatdın. Gül kimi oğlumuzu ağlın başından aldın. Ax, Maria, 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 cadu etdin oğlumuza. Ay, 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 Maria, Maria, qalmayasan səni heç bu yaza. Ay, Maria, Maria, cadu etdin oğlumuza. Ay, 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 Maria, Maria, qalmayasan səni heç bu yaza. Ax, Maria, Maria, cadu etdin oğlumuza. Maria, Maria, qalmayasan heç bu yaza. Maria, cad, Maria, cadu etdin oğlumuza. Maria, Maria, qalmayasan heç bu yaza. Ax, ax, Maria, cadu etdin oğlumuza. Maria, Maria, qalmayasan heç bu yaza. Mən pul qazanmağın, biznes qurmağın yolun bilsəydim, gəlib burada, bugün sizin bağınızda bağban işləyərdim. Sən bugün gəlib günlə, çiçəklə, ağaclarla danışan adamdan soruşursan ki, mən necə biznes qurum, mən necə pul qazanım? Əşi, mən nə bilim, get kreditlə bir dənə maşından taksi batdıq elə. Siz belə nə yaxşı sevindiniz. Əgər mən bilsəydim ki, siz Mariyanın gəlişinə belə sevinəcəksiniz, çoxdan deyərdim gələrdim. Nə? Gəlir? Hə, Maria gəlir! Maria! Yenə gəlir? Hə! Gülbacı xala! Hə? Mətanət! Gülbacı xala! Yavrıcan ol! Ay, anam! Sənə nə oldu? Ablara nə oldu? Milli su gətir! Ay, anam, nə oldu? Bura bax, görmə. Neçəyə verəsən mənə bunu? Mən səninlə qiymət deyimə, mən sənə qiymət deyə bilmirəm. Deyə bilmirəm, nə qiymət deyə bilmirəm sən.
Balamın da sənə qiymət deyə bilmir. 13.025 man verərsən, mən axtarsam. Bəli, sənə qiymət deyə bilmir. Hə, 13.000 bahadakı qadan alım sənə dəyməz bu 13.000-ə. 12 minə Mercedes var, gəl onu kələm bura bilərsən. Nə kələm, hə? Gözlə açan bir nəfər gəlib oxuyur. Bu maşın part-a-part, rayon Bakı, rayon Bakı. Belə işləsən, Rusiyadan vurarsan, qosfunduq apararsan, part-a-part. Pul belə deyə, sən də pul qazanarsan, maşallah. Keç, Maria, xoş gəlmişsən. Mama, gəlinin gəldi. Zdravstviti, mən siz dərdi çox darıxdım, mamçıqa. Can, elə mama da sənin üçün darıxmışdım, həm keçşək gəlinin, gözəl gəlinin mənim, hə? Can, mamıçka, mənim kimi belə darıxdın? Hə, o qədər darıxmışdır sənin üçün, qızım. Elə darıxmışdır, elə darıxmışdır, Maria. İstirəm ki, Maria, səni saçından yapışın, bax, evlə sürüyüm, hə? Az bu nədə, az şortik zad giyinmişsən, hə? Özü əməliyyat zad eləyib cavanlaşdırmışsan, hə, Maria? Mama, hə? Mama! Bugün ne işin yoktu ki onunla? Gedirim, işim var. İşim yok. Nu, mamçıka, özünü məndən gözlə. İndi gəlib, cəhənnəmə gəlib, qara cora gəlib. Belə gözümün iki saydı Maria gəlib. Ay, bu mən sənə səhətdim ki. Deməli, deyəcəksən də. Sən də maraqlı deyil ki. Mən çimək bir sənə maraqlıdır. Necə olur ki, sən bu boyda sevəsə də Elşəni. Sənlə ondan əl çəkə bilirsən, boş-boşuna bıraxırsan. Neynəməliyəm ki, Ayşəmiş? Adam sevgisinə görə bir mübarizə aparar, savaşar, mücadilə edər, döyüşə çıxar, vuruşar, döyüşər. Uzatma. Səncə, bax gör, mən onu tək edəcək ağlı sahibəm. Tək niyə olursan ki? Sənin dağ boyunda bacın var. Ay qız, Miri qız deyil, oğlan da, o mənim bacım yox, qardaşım. Yetişdirəm doğrudan da səhsən, Mirini demirəm, özümü deyirəm. Mirini demirsən? Özünü deyirsən? Deməli, sən mən qardaşımsan. Xanımca davuna durdu, yeməkləri pişirdi, qabları yudu. Vay, atonla, böyük iş görmüsən, baxma, yorulub eləyərsən. Əziyyət çəkməyəsən, dinən Elşən eləsin hər şeyi. Aa, mən ölmədim ki, Elşən ev işləri görsün. Bizdə o xoşbəxtçilə gəl də, sən ölsədin əlmə xına yatıb gəzərdim, Səndə sifət var, sən ölən sifət var səndə. Və siz nəyə nəbdiniz bugün? Ancaq evdə oturduz? Yoxsa bütün günü divanın nə qədər möhkəm olduğu yubadız? Az! İfridə,
Yenə gəlmişsən bura zəhərli tökməyə, hə? Sən bilirsən nə yerə? Hə, nə oldu? Nə oldu zəhərin gözü açılmamış yenə səs öldürürük aləmi? Nəyi belə bilirsin? Kəm besledi xarabada oturardıq. Nə oldu, söhbət nədən gedir? Heç nə? Diyan, söhbət nədən gedir? Nə oldu? Məndə işte söhbət eşidən gedmir. Bəs nədir? Mən dedim ki, mən Elşənin paltalarını yudum. Ana qəbarət niyət? Onu bir söylətmə, qoy özü yusun. Az! İfritə, indi uşağınla arama girirsən, hə? Söhbət nədir? Paltar yumaq məsələsi deyil, mama. Mən öz paltarımı özüm yuyaram. Ay bala, sənə deyən oldu öz paltarı və özün yuyur. Ay, mən yuyuram da paltarımı. Siz paltara görə dava eləmirsiniz. Mən özüm yuyaram paltarlarını. Bu söhbəti mən burada bağlayıram. Özüm yuyuram paltarlarını. Ay, ay bəs deyin, hırda-hırda söhbətdən salmayın. Az! Uşağınla aramı duruşsun, hani? İprikə! Yaxşı, Maria. Sən Maria ol, mən də külbacı olum, yaxşı? Görək kimliyə qadirdir. İmkan vermir, evimdə oturub, xarabada oturub, bir tikə serialıma baxın. İmkan verməz. Az dur, rədd ol da. Az dur, getdən əvvəl şokda kim oturub üzümə baxın. Bərgə gör. Bəli, Fazıl'la. Alınsay, ağzım suç olsun. Yox, sağ ol. Gəl, gəl. Baba, maşın aldım axı. Çox mübarək. Hə, gözün aydın olsun. İntihasını da istəyirəm ki, biləm görüm mən nə işlə məşğul olum ki, qazancım çox olsun. Bəs dedim axı, taksavatlıq. Əy, taksavatlıq sidenkalar yoxdur axı. Demək, Fazıl'la. Gəl sənə elə bir məsləhət verim ki, heç indiki zamanədə qardaş qardaşa o məsləhəti vermir. Aya, qardaş söhbət eləmə. Aya, sən bizim ailəyə elə simsarlaşıbsan ki. Sağ ol, Ayfaz. Aya, qardaşım Şövqüdən əziz qardaşsan, isən. Başa düşmədim, o nə deməkdir? Yəni, söhbət deyirəm dən, məsləhətini ver. Fazıl da, belə bir ideya gəlin mənim beynimə. Nə? Gəl, onu deyim sənə. Hədi. Bəlkə inşallah. Onunla bir biznes qurdun. Bu, gedirsən Zirə kəndirə. Hə. Orada, yaxşı bilirsən də pomidor olur. Oradan bir maşın pomidor vurursan, aparırsan Xaçmaza. Xaçmazda pomidoru satdıqdan sonra, üzü bəri gələndə Xaçmazdan bir maşın pomidor vurursan, gətirib Zirədə satırsan. Hə, dolamısan məni? Ay, Fazıl dayı. Ay, pomidorun məskəni elə Zirə ilə Xaçmaz deyilmi? Məsələn, mən də onu deyirəm də. Hə. Zirə pomidoru Zirədə çoxdur. Hə. Cəmaat yeməkdən Zirə pomidorun doyub. O cümlədən də Xaçmazda. Adam nə qədər Xaçmaz pomidoru yiyər. Hə. Zirə pomidorun gətir Xaçmazda sat. Xaçmaz pomidorunda Zirədə. Bəs yer dəyişənlik eləyək də. Bu maraqlı bir şey olsun. Ha, deyirsən, yəni ağızların tamını dəyişir. Əlbəttə ki, əlbəttə ki. Ağıllı fikirdir. Bunu eləsən, mənə elə gəlir ki, inşallah huzurlansan. Ha, gözüm görmə. Bax, Fazıl dayı. Onsuz da mən yetimin qədrini kim bilir, ay Fazıl dayı. Sən də biləsən. Ay, Bətir, doğru saymışam. Bayaqdan min dəfə sənə deyirəm ki, sənin qardaşın mənəm. Mənəm sənin qardaşın. Miri mənəm, mən. Görürsən, sən əmi qızın deyir, adı Şəbnəmdir. Ona boğul saçı nə boy uzundur. Ona necə qardaş deyə bilərsən sən? Sənin qardaşın mənəm, Miri, Miri. Miri, mən sənə qardaş demək üçün 10 min dənə gedə şahid tutum, Sən də saçın var, hamı deyir ki, bacın nədədir? Deyirəm, qardaşındır. Deyirəm, yox, o qız da bacındır. Miri, sən elə, sən elə. Neçə illərdən sonra tapdığım qardaşımı sənin sözünlə itirən deyiləm. Ay, Miri. Məyə başa düşmürsə, səni heç başa düşməz. Özür yolunu. Düzdür, qardaş. Mətir, deyirəm ki, sən burada qardaşa səhv çəkirsən.
Elşən aldı əldən gedir, yoxdur, gedir. Kömək elində, iki dənə qardaşımla ikiniz də boş-boş oturmuş. Eventanın sponsorluğu ilə Anam Bacım Rus Gəlin serialı davam edəcək. Hər bir şəxsin həyatında gözəl günlər olur. Məhz bu günləri gözəl və unudulmaz anlara çevirmək bizim işimizdir. Bal Events, istənilən dekorların sifarişi, toy, nişan, ad günləri, açılışlar, atəş və şanlıq və eləcə də video çəkiliş xidmətləri həyata keçirir. Şad günlərinizi biz peşəkarlara həvalə edin. Bal Events, əlaqə nömrəsi 055-756-0050. Kafe Park Restoranlar Şəbəkəsi təqdim edir. Milli və Avropa mətbəxi, fast foodları ilə zəngin olan restoranlarımızda ailəvi və ümumi zal, banket zalları, VIP kabinetlər sizə xoş istirahətlər bəxş edəcək. Qaynar xət 055-659-36-36. Kafe Park, xidmət bizim işimizdir. Evento, müasir bina və tikililər üçün ventilyasiya, isitmə, soyutma, chiller fan coil, isti döşəmə, qazanxana, isti su təchizatı, daxili su kanalizasiyası, bütün növ split, VRF və mərkəzi kondisioner sistemlərinin layihələndirilməsi, quraşdırılması və zəmanətli təmiri, sinklənmiş polad vərəqdən yuvarlaq düzbucaqlı hava kəmərinin hazırlanması, istənilən şəraitdə hava kəmərinin montajı və quraşdırılması, yüksək keyfiyyətli servis və zəmanətli xidmət. Evento. Biz reklam etmirik, biz xidmət edirik. Ünvan: Bakı, Əliyar Əliyev küçəsi 51/59. Telefon 012-564-2185, 050-055-326-3685, 077-326-3601. Mənim mamıçka istirahat edir. Necə oldu ya sən bu sənətə gəldin? Deməli, Yaşar müəllim, bizdə bu sənət nəsilliklə gedir. Mənim atam da bağbandır. Atamın atası, yəni mənim babam da bağbandır. Onun atası da bağban olub. Sonra babamın ulu atası. Hə, o da bağban, bağban olub. Yo, yo, o biznesmen olub. O biznesmen çox böyük imkan olub. Onun neçə dənə işçisi olub, böyük bir saray olub. Sonra necə olubsa birdən-birə bankrota düşüb. Hər şey əlindən çıxıb. Sonra sarayı alan bir adam. Sarayı satıb. Bəli, sarayı satdı. Sarayı alan adam gəldi. Mənə tanış oldu, gördü ki, mənim də hər şeydən başım çıxır. Ona görə mənə dedi ki, bala, sən qal bu sarayda, bağban kimi fəaliyyəti davam elə. Mən də neyini? Kasıb adamım da. Bağban kimi fəaliyyət göstərdim həmin sarayda. O cür nəslin nümayəndəsi. Kiminin əvvəli, kiminin axırı, nə eləmək olar? Yəni evdə bilirlər də. Hə, evdə də bilirlər. Gəlin, tez gəlin mama.
Ne? Tez gelin bana Ömer. Ya ne zaman öyle? Baba! Baba! Ağaç dalma, derrem satarım. Ağaç dalma, derrem satarım. Bir sürü kurma. Ama. Ne oldu baba? Yok Ayman, sana ne oldu? Bunun işte evleri yakıştıracağım. Şu anlaşı yakıştıracağım. Maria beş değilsen mamanı alıp iste ya. Nuh Elişen yapışla, o uzanırdı. Sonra gördüm halı pisti. Ben de dedim nesi oldu. Bakma da yaşlı adamdı. Ben de narahat oldum biraz. Ama düz değil ha. Seni ev yığıştıran baktım da o. Ay tam neyim? Kim yığıştırsın evleri ha? Sen o boyda kızın Şebnem var. O yığıştırmalıdır. Onda da eğlenceli cavanlar yığışsa, ben gördüğüm işi hiç kim görebilmez. Başa düştün? Düz değil be Elşan. Benim mamıçkamla bir denedi. Svetoçik. Ay, Svetoçik demişken, ben de gidip gülleri sorayım. Ben de dilem görürsem ne olur? Az kalır benim patlanmışım. Öyle bildim sana nesi oldu baba. Sen baba bak şuna döner, hiç ne oldu? Ha. Ayaz senin neyine lazımdır ki ben niye kaçmaza pomidor aparıram? Ha bu apardığın pomidor, zira pomidordu. Ha da oradan da kaçmaz pomidoru alıp getireceğim zirada satacağım. Of, ha lazım olsa ben Sabirabad'a karpuz da apararım. Aşkabad'dan alırım getiririm Sabirabad'a. Sabirabad'dan da karpuz alıp apararım Aşkabad'a. Ha bana? Kusardan kartoşkalarımı apararım Gedebey'e, Gedebey'den de kartoşka alıp getiririm Kusar'a. Satarım pul çıkartırım da. Ha, gül, gül sen gül. Ha, bunlar emirli başlı bana ideye verirler ya. Fazil Emi, Fazil Emi çok sevmişti ya. Niye kıldın lan? Ne oldu? Fazil Emi, sen bilirsen ben kardeşim var. Sen oldun. Ne kardeş ha? Ben özüm bilmişim 22 yıldan sonra ki ben kardeşim var. Ben diyorum az bes benim kardeşim Şövkü niye demeyip ki benim oğlum var? Sen kardeşin? He. Demeyip ki benim kardeşim var. Ha, ne tane kardeşler var ya? Bak bir dayan görme. Bak sen beni başa sal görüm. Benim kardeşimin oğlu. Şövkü'nün oğlu senin kardeşin kimdi ve harada? Ben kardeşim senin kızın Şebnem. Şebnem? He. O Şebnem kız ne? Fazil Emi, ben özüm bu günler səhər bilmişim ki, ben kardeşim var. O sen delisin. Sen sensin, xəstəsən. Kardeşim var, kardeşim var. Ev değil o. Dəlixana de, dəlixana. Bu kişi niye belə eləyir? Sevinməkdən. Plan çizirsen, he? Kızlara götür gel bize. Çakırası elifelleri. Yıkak da mı yok kaynana? Da, bizim için yemeği pişire. Kulluk eder bize. Da, anam benim takaya paslaşmıyor. Ne deyirimse eliyir. Sözümden çıkabilmez. Конечно. Da. Хорошо, Светочка. Поговорим потом. Да. Слава пока. Пас. Mənə baxın, bu qədər qudurmusan sənə, Sveta da uzatdı, kimdi çağırırsan mənim evimə, hə? Mamıçka. Hələ mən də ona qulluq eləyirəm. Azar mamıçka nədir? Sveta mənim bacımdır. O belə gözüm aydın, sonra... Mən sənin gəlinə, mənə qulluq eləyə bilərsən. Aa, sən kimsən ki, mən öz evimdə durub öz nökərimə qulluq eləyim, hə? Birincisi, bu sənin evin deyil, Şövqənin evidir. İkincisi, sən bu evin hürəmi deyilsən. Ha, o... Sveta'ya da demek ki kırılmış darbı yıksın getirsin, bir tane kefen alıp getirsin. O senin bizim. Sinem ayar Mehmet. Sinem buralarda, ya burada, ya da bak orada. Bir bisetika düzeldi. Ha, fikrinizde ne olar? Ne bisetika, ne... Oh, ben ne ayda, sen ne ayda? Ne olur ki? Ay, 2-3 aydır gəlmişəm, nə show biznesə girə bilir, nə bir şey. Mən bilmirəm, necə eləyim show biznesə girə. Ay, qardaş, mən nə bilim, sən necə gələyəsən. Get Astrid Vezir'i,
Bax gör ki, bu cəmat gündəmə gələnlər necə gəlir. Sən də elə. Mən bağban adamam, məndən soruş ki, ay bağban. Bu gülü çiçəyi, bu ağacını necə əkmək lazımdır? Ha, gülü zadı qoy qırağı. Sən deməyə kömək eləyəsən ya yox onu dinə. Yaxşı yarmam mən. Mən sənə kömək eləyəcəm. Oradan? Bəli. Bu, meyxanası Pərviz bülbülə var. Türkanla gör necə qəşəng alındı onlarda. Tuzdurdular mı? Tuzdurdular. Sonra canım sənətsin. Meyxanası Vasif. Əzim. Bəli. Zeynəb xanımı tuzdurdular mı? Tuzdurdu. Bu... İndi yox, bir dəqiqə. Nə deyirsən, mən də meyxanası yox? Yox. Zeynəb xanım, Türkan xanım, necə meyxanasılarla tuzdurmadı? Sən də özə bir dənə meyxanası da al, sən də belə parkda. Sən söz deyirəm, sən də burada mənlə məzələnsin. İdeyə istədim, mən də ideya verdim sənə. Allah sənə kömək olsun. Hə, yeri gəlmişkən, Mehman Əhmədli boşdur. İstəsən, onunla oxuya bilərsən. Oh, bu su niyə kəsildi? Əşi, yar Məhməddən kim xeyir görüm, mən də xeyir görüm. Yükləmişəm, gedirəm xasmaza. Qoy orada satım, pul eləyim. Gələn kimi hədiyyən məndə. Ay Fazil dayı, bu qarının qara vaxtında suyumuz kəsilib, su gəlmir. Sən də gəlmirsən ki, hədiyə. Əşi, kasıb adamam, mən hədiyəni inirəm. Quru çox sağ ol, mənə bəs eləyər. Tək sizin işləriniz yaxşı geçsin. Ayə, quru çox sağ ola nə verirlər? De görüm, ürəyin nə istəyir? Ürəyim nə istəyir? Hə? Fazil dayı, ürəyim gül istəyir. Gül? Baxmanım da, ürək nəyə istəyəcək? Gül. Hə, gül istəyir, göstil al, əş, becər, qoy pitsin də. O güldən yox. Hə? Mətanət gülü. Aya, o mətanət gülünün, bilirsən, tikanları var, ey tikanları. Hazır dayı, onun tikanları da olsa, mənə xoşdur. Qoy batsın o tikanlar mənə. Elə ikiniz də bir ağıldasınız, ey. Yaxşı, gedim görüm nə qayıram. Hazır dayı, bu gül məsələsini sən həll elə. Gül məsələsini həll elə. İdeyaları vermək məndən. İnşallah hər şey əl olacaq. Yaxşı, yaxşı. Gedim görüm nə fərqliyəm. Allah bazarı versin. Ay qız, mən də onu səhərdən sənə başa salmaq istəyirəm də. Mən sənin bacınan qardaşım deyiləm. Mən də elə bildim ki, qardaşımsan.
Dəli sən də? Adam kimi başa sala bilmirsən ki? Mənəm dəli. Öz aramızda qardaş kimi də pis deyilim. Fikirləşdim ki, qardaşım var, sevindim. Amma sonra fikirləşdim, pis oldum. Niyə? Elşən sənin qardaşındır. Sən də mənim qardaşım olsan, deməli Elşən mənim də qardaşım olur. Onda mən Elşəni sevə bilməyəcəkdim axı. Amma indi ki Elşən mənim qardaşım deyil, niyə görə Elşəndən vaz keçməliyəm ki, mübarizə aparmalıyam? Halal deyir Səhmət işi. Səndən qəşəng Hindistan filmi çəkəm var. Anam şu Celit, ki biz ayrılaq. Anətə, Maria, nə danışırsan? Yox, düzdür, anam özü də istəmir biz bir yerdə olaq. Amma yox, anam elə şey eləməz. Bax, mən sənə deyir, o bizi ayıracaq. Maria, bizi heç vaxt heç kim ayıra bilməz. Bunu anam da gözəl bilir, elə sən də gözəl bilirsən. Mən nə dedim, elə də olacaq. Mən istəmir ki, biz ayrılaq. Mən səni çox sevirəm. Ürəyim, mən də səni çox istəyirəm. Biz heç vaxt ayrılmayacaq. Yaxşı? Konechno. Elşən! Ay, Elşən, bana tutma! Bura gəl, işim var sənə. Yaxşı, gəlirəm. 5 dəqiqə gözlə gəlirəm. Yaxşı? Gəldim, ama gəldi! Tak tak, мамочка. Хорошо. Мы тебе гостинаешь. Hazır. Zaman. Sən də bax gör. Məni onu tək edəcək. Nə deyim? Bir də. Sən də. Bir də orda. Sən gülmə də, mən o faradadan yenə başım getdi deyəcəm. Yaxşı, da bitdi. Təkrar da elə qayda təkdir. Bir də, elə ki, təkdir. Elə ki, evdədir. Daha yaxşıdır, yaxşıdır. Ölümə oldu onu, tərpəndə. Hə, götür, da bu dağış, dağıdır. Dağıdım oranı. Hə, dağıdım oranı. Dağıdım oranı. O yana bir, naib bir, o yana keçmə. Buradan görsərsən də qurbun hərəkət edir. Keçmə. Dərəm, səhərəm. Mama! Nə olub, ay bana? Yox, ayma, sənə nə olub? Bir dənə də. Biraz girdi, çıxdı. Qaqa, niyə süzürsən bizi? Niyə bizim hamımızı süzürsən? Girdi, baxdım bir dənə, böyle apşaqı soyu. Kiriyə. Bildi də öz. Daha bir də. Mən bir seyir deyərdim. Okey, baxma buralar. O özü bilmədi amma. Abdul, sənə nədir? Sənə nədir? Abdul, sənə nədir? Yaxşı, ayət 5-dəyir. Abduldur, bax, Abduldur ya. Abduldur. Anam, bacım, Rus gəlin. Gəl bu dərdə, döz gəlin. Sənin ərin kəsmişdi, özgəsilə söz gəlin. Axır arzuva çatdım, gəlib aləmi qatdım. Gül kimi oğlumuzun, ağlın başında.